Salam əziz dostlar, hörmətli poeziya, şiir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube'da İlqar Unuslu kanalında xoş gördükləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi, və YouTube'da İlqar Unusluq kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə də sizlərə maraqlı bir şeir təqdim etməyə çalışacağım. İnanıram ki, bu şeiri də bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır, Qata biləydim. Şair deyir, tale qəm yükünü yığıb çiğnimə. Barı bu dərd qəmi çəkə biləydim. Dünyanı bürüyüb qorxu, xəyanət, ədalət toxumu əkə biləydim. Keçib bu əzablı, daşlı yolları, ən böyük arzuma çata biləydim. Bu zalım dünyanın ağırlığını götürüb çiğnimlə ata biləydim. Çoxdur bu dünyanın cədası, şahı, yetimin, yoxsulun, nədir günahı? Dünya qan sanağı, hey çəkirahı, sülhü ləl yerinə sata biləydim. Fələş də geyinib hiylədən donu, bilinmir dünyanın axırı, sonu, insanlıq gəzdirən itirib onu. İtmiş insanlığı tapa biləydim. Ömrüm viran oldu, bəxtim talandı. Belə mi yazılıb Tanrının andı? Həsrətdən ürəyim alışdı, yandı. Bu dərdi başımdan ata biləydim. Tərsinə fırlanır dünyanın oxu, yoxsulluq üzündən dilənir çoxu. Təlatümdən ərşə çəkilib yuxu. Uzanıb doyunca yata biləydim. Bəxtim gəzir taleyindən aralı, sınıq görünüm sevdiyindən yaralı, tordan qurtarmaq üçün ceyran maralı, ofçunun başını qata biləydim. Yazdım çox poema, çox şeir, qəzəl, xəyalım dalınca dolanar, gəzər, məni məcnun etdin, ey nazlı gözəl, qara gözlərindən öpə biləydim. Tutuldum eşq adlı qara sevdaya, ruhum uçub getdi ulduza, aya, aşıqlər yanında salmadın saya, bəlkə muradıma çata biləydim. Bəxtim çoxsa da qoca dünyada, uymadım tərifə, şöhrətə, ada, əylmədim heç vaxt düşmənə, yada, müdrikliş taxtına çata biləydim. Fələk daşa bastı, qəddimi əydi, zamanın zərbəsi başıma dəydi. Bilmədim, ay Allah, axı bu nə idi? Kaşı hər əzabı çəkə biləydim. Kəssə qan izini dünyada hər kim, odur əsl insan, dünyaya hakim. Belə dahi insan kim olacaq, kim? Çaş tutub əlini sıxa biləydim. Qalmasaydı dünyada dərd, azarda, o zaman rahat yatardım məzarda, satqınları, yaltaqları bazarda, odla itib, tonla sata biləydim. Hər qarış torpaqda dünyaca dərd var, ruhumu dondurur şaxta, boran, qar, qızıl xırdalayır şeirlə İlqar, hər sözə bal, şərbət qata biləydim.
Kızıl hırdalayır şiirle ilgar, her söze bal, şerbet kata bileydi, kata bileydi. Dinlediğiniz için çok sağ olun, teşekkür ederim aziz dostlar, minnettarlığımı bildiririm. Aziz dostlar, beğendiğiniz şiirleri like etmeyi ve YouTube'da İlgar Unutuluk kanalına abone olmayı da unutmayın. Güzel günler, hoş arzular, hoş istirahatlar dileğiyle, sağ salama, hoşça kalın.